Bugündən növbəti tədris ili üzrə 1-ci sinifə şagird qəbulu üçün valideynlərin ərizələrinin onlayn qeydiyyatına start verilib. Məktəb seçimi prosesinə isə aprelin 29-undan başlanılacaq. Artıq 1-ci siniflərə qeydiyyat prosesinə start verilib. Düzdür, bu qeydiyyat prosesinə bir müddət vaxt ayrılsa da, biz vaxt itirmədən bugündən, yəni qeydiyyatdan keçdik. Nuranə Məmmədyarova çox həyəcanlıdır. Çünki övladı bu il 1-ci sinifə qədəm qoyacaq. Müsahibim kimi bir çox valideyn övladını 2021-2022-ci tədris ili üzrə ümumtəhsil müəssisələrinin 1-ci siniflərinə şagird qəbuluna qeydiyyatdan keçirir. Prosesə bugün saat 11-dən start verilib. Artıq 29 aprel tarixindən etibarən, saat 11-dən etibarən isə qeydiyyatdan keçmiş şəxslərin Azərbaycan bölməsi üzrə məktəb seçimi, Rus bölməsi üzrə isə müsahibəyə yazılma prosesi başlanacaq. Eyni zamanda Bakı Avropa Liseyi, İncəsənət Gimnaziyası və Bülbül adına orta ixtisas məktəbinə də qeydiyyat prosesi başlamış olacaqdır. Proses Azərbaycan bölməsi üzrə sentyabrın 14-ünə dək, tədrisin digər dillərdə aparıldığı bölmə üzrə isə 8 iyul tarixinə qədər davam etdiriləcək. Əvvəlki illərin statistikası ilə müqayisə etsək, bu il 150-160 minə yaxın şagirdin 1-ci sinifə qəbul prosesində iştirakı gözlənilir. Ülviyyə Kamran, İlqar Abdullayev, İTV Xəbər.